Vətən müharibəsi zamanı Ağdamın üç oğlan kəndində yaşayan şəhid anası Allahverdiyeva Paket Ocaqqulu qızına məxsus fərdi yaşayış evi Ermənistan ordusunun atdığı artilleriya ateşi nəticəsində dağılıb. Hadisə zamanı evin damı və əşyaları yararsız vəziyyətə düşüb. Daha sonra dağıntı ilə bağlı xüsusi komissiya yaradılıb və evə baxış keçirilib. İlkin olaraq ailəyə 1000 manat ödənilsə də dəymiş ziyan dəqiq qiymətləndirilməyib. Allahverdiyevlər ailəsi iddia edir ki, mərminin evlərin dağıtması nəticəsində onlara 25 bin manata yaxın ziyan deyil. Görürsünüz, klyonkalamışıq qapını, pəncərəni. Bir yağış yağanda vedrədən zaddan yığırıq altına, suzur içinə. Soyuqdan da ki, bir tər qorunmuşuq, qalmışıq. Evi dağılan ailə indi harada qalacağını və nə edəcəklərini bilmir. Belə götürəndə 1000 manat iş, bir televizor, bir xala denliyi eləmir. Evin içində bir əşya qalmayıb. Televizor, xala denlik, kondisioner, heç bir şey yoxdur. Bir əşya qalmayıb. Təxmini 25 min. Məsələ ilə bağlı rayon icra hakimiyyətindən bildirilib ki, ailəyə kömək məqsədi ilə dövlət tərəfindən 1000 manat yardım edilib. Evin təmiri ilə bağlı ziyanın miqdarı isə artıq komissiya tərəfindən hesablanıb. Yaxın günlərdə ailənin evinin təmirinə başlanılacaq. Bunun üçün bir neçə tikinti şirkəti ilə müqavilə bağlanılıb.